Salam xanımlar, necəsiz? Dedim qısa bir video çəkim. Abur cubur alış-veriş eləmişik. Həm də iki dənə kitab almışıq. Dedim onlar haqqında da sizə məlumat verim. Endirimdə olan məhsullar haqqında da danışım. Bravo da endirim var idi. Yəni bir sok var idi, endirimdəydi, full endirimdəydi. Sonra bunlar endirimdəydi. Bunları ilk dəfə də alıram. Yeyib dadına baxacağım inşallah. Sıra uşağımızın ən sevimli olan MMD'si. Mən bunu çox sevirdim uşaq vaxtda. Sonra Nestlé'nin şokoladını almışam. İki dənə. Snickers-də belə bir hədiyəli bir oyun var. Hər həftə oynanılır. İnşallah ki, biz də hədiyyə qazanarıq. Sonra belə bir çips aldıq. Tut endirimdəydi. Sonra belə bir şokolad aldıq. Bu da endirimdəydi. Sonra bu sokları çox xoş deyirəm. Bu da endirimdəydi. 49 qəpiyə, səhv eləmirəmsə düşüb. Ya 49, ya 45 qəpiyə. Sonra bunu çox xoş deyirəm. Şokoladlı olanı daha çox xoş deyirəm. Bunu isə iki dəfə yiyəcəm. Daha doğrusu yoldaşım yiyəcək. Sonra belə bir kitab aldım. Çox təriflədilər bu kitabı. İranlı qadının həyatından gedir. İnşallah oxuyaram, razı da qalaram. Bu mənim kitabımdır. Bu isə yoldaşımın kitabıdır. Çox axtarırdı bu kitabdan. Daha doğrusu saytda zakaz vermişdi, gətirmişdilər. Amma çatdırılma eləmədilər, yəni geri qaytardı. Buradan Gəncəli Moldan aldı kitab yerindən. İstəyənlər maraqlanıb ala bilərlər. Və belə bir iki dənə ruçka aldı. Rəngli. Bir də ki, bu da uşaqlığımızın saqqızıdır. Kimlər bu saqqızdan çeynəyib? Mən çox xoş deyirdim. Əvvəllər bunların yazılarında, şəkillərində yığırdıq. Yazılı şəkillərini çox qəşəng olurdu. Bunların sokları da var. Çox tatlıdır. Mən içmişəm, çox da bəyənmişəm. Yumurta da ki, heç bir şeydə hamımızın xoşladığıdır. Biz qızlar ümumiyyətlə abur-cuburcuları sevirik, uşaq oyuncaqlarını sevirik, nə qədər böyüksək də. Abunə olmağı da, yorum yazmağı da unutmayın. Öpürəm sizləri. Qıza uyğun bir şey çıxmadı. Qız şəkli var, amma ki heç bu qız oyuncağı deyil, bu oğlan oyuncağıdır. Kinderdən çıxan hədiyyəmiz də verəcəyik samolyotda. Yumurtasını, şokoladını kimlər sevir? Mən sevirəm.